Başa düşürəm, kimdən icazə alıb? Həm gül qoymaqla, həm ölən aks etirazçının ruhunu andı, həm Türkiyə Cumhuriyyətinin öldüyünü bəyan edirik bugündən. Bundan başqa biz orada parkda kəsilən yaşlılıqlar olduğu üçün biz bura güllər gətirdik və düşünürük ki, Erdoğana gül lazımsa kəsməyə biz buradan apararıq, kəsməsin gülü. Həmçinin də bu güllər polisin şiddətinə qarşı bir sevgi əlamətidir. Çünki biz bilirik ki, polis Erdoğan hakimiyyətinin əmri ilə bu addımı atıb. Bir daha bildirmək istəyirik ki, Taksim'də itiraz edənlərin yanındayım, onlara dəstəyik. Bura gələnlərə də eşq olsun, təşəkkür edirik.